qiymətlərdir, prosedurdur, xaricdən avtomobilin gətirilməsi və burada eyni zamanda bizim bir müşahidəmiz var. Yəni bu müddət ərzində avtomobillə maraqlanıb sonra ala bilməyənlər, onların da fikirlərini eşitmək istəyirik ki, onlara bariyer qoyan nədir? Yəni ümumiyyətlə əsas hansı saytlardan axtarmaq lazımdır? Çünki bizim bildiyimiz bir iki çox əzbər, yəni Mobility falan kimi saytlar var, amma işin içində olan adam adətən başqa mənbələrə baxır da. Orada görürsən ki, bu da var, bu da var. Bu deməli m.ncar.com, bir də m.karaba.co/kare, to есть Koreyanın indeksindəndir. Bu Koreya aiddir. Hə, Koreya aiddir. Bir də Avtovini var. Təbii ki, Avtovinidən belə deyək, çox adam narazıdır. Niyə narazıdırlar? Çünki Avtovinidə olan maşınlar Koreyanın heç bir tələbinə cavab vermir. Çünki Koreyada belə bir qanun var ki, saytlar var ki, orada maşınlar eksporta çıxarılır və onlar yoxlanılmadan eksport üçün nəzərdə tutulduğu üçün onlar yoxlanılmır. Onların probeqi çəkilə də bilər, hər bir şey ola bilər. Amerika bazarına nəzər salsalar, orada var təbii ki, sadə biz bildiyimiz turbaz şəklində bir saytlar var ki, o məsəl üçün cars.com-dur, edmunds.com-dur, sonra truer.com-dur. Bunlar hərrajda iştirak eləməyənlər. Hə, kargorus. Daha çox biz hərrajda axtarırıq. Bəli, bəli, kargorus.com-dur. Bunlar hərrajsız olan sadə bildiyimiz bazardır. Hərrajda olanlar isə ov.com-dur, sonra kopart-dır, hamı bildiyi. Bir də Mannheim-dir, çox böyük bir auksiondur Mannheim-da və onun qolları çoxdur. Avropada bildiyimiz ən məşhur alman saytı Mobility-dir, bir də Autoscout.de-dir. Bunların bazasında daha çox avtomobil var. Amma insanlar var ki, məsəl üçün, Polşada ən məşhur sayt Automoto.pl-dir. Orada da yetərincə maşınlar var. Sonra Norvegiyanın saytı var, finfinnn.no. Orada da, məsəl üçün, Norvegiyada olan maşınlardır. SS.lv Latviyanın saytıdır, orada da maşınlar var. Autoplus.lt bu da Litvanın saytıdır. Fakt, əgər adam almaq istəyirsə, yəni mən belə yanaşıram, yəni mən maşın almaq istəyirəmsə, 3 aşağı, 3 yuxarı mən bundan razılaşacağım, axırı ki, bir ortaq yerə yayıb çıxacağım. Bir də var ki, adam bu qədər öz vaxtında itirir, sənə də vaxtını itirir, amma axırda razılaşa bilmir. O niyə razılaşa bilmir? Təsəvvür edin ki, o maşını mən 2500-ə salamat aldığım maşını bu adam alır, çünki bunun alverinə baxır da, bu pul qazanmalıdır. Bu bunu alır 1500 avroya. Uşa düzəlmiş vəziyyətdə. Yəni deməli sən düz işləmirsən də qardaş. Yəni indi elə ona gəlir yavaş-yavaş. Deməli bu adamın artıq 1000 avro xeyri var. Və o adamın biraz nəfsinə hakim olan deyilsə, hələ onun katalizatorunda çıxarda bilər və onun başına başqa bir şeylər də gələ bilər. Görünüş olaraq millətimiz görünüşə çox fikir verir. Görünüş olaraq gedir, baxır ki, maşın parpar yanır, pezə kask alınıb, əla, çürük, yox, falan yox. Amma maşın o deyil. Maşını bir müddət sürəndən sonra, bax, sırf bu prinsiplə Azərbaycanda Opel, Renault kimi, hətta elə, indi Volvo-nu qatmaya, Volvo-nun başqa dərdləri var. Amma bu iki marka bizdə bədbəxtdir. Bədbəxtdir. Həqiqət. Sonra o gəb nə alır bu boyda araşdırmadan sonra, mənə o maraqlısı. Sırf öz praktikamdan deyil. Deməli, maşın gətirmişik, əla maşındır, ideal maşındır, olduğu kimidir. Adam deyir ki, yox, komplektasiyası zəifdir. Mən gedirəm, mənə başqa maşın deyiblər. Adam getdi, Amerikadan gəlmiş bir dənə Hyundai i30 əvəzinə, mənim satdığım Hyundai i30 əvəzinə. Getdi bir dənə Elantra aldı. Elantranı aldı, bir həftədən sonra səs-küy qopdu. Qardaş, nə olub? Mən nə tərsəf eləmişim. Nə olub? Bəs Elantra akazvayca yarıya qədər kəsilib, təzərdən svarqalanıb, yığılıb. Yəni, çox bədbax halda olub. Amerikadan vuruq maşınların pisi də gəlir, lap bədbax gündə olanlar da gəlir. Nəysə ki, yəni maşın çox pis durumdadır. Maşının mühərikində də problemlər çıxır. Yəni, adam deyir ki, bəs, bəbə, mən neyəcəm? Amma mənim bu iki ili müşahidə nəyə göstərir, Anar? Bəli. Bizdə orta yoxdur. Ya, görürsünüz gələn sualları, ya çox aşağı
bir büdcə ilə axtarırıq onu. Yəni Avropadan 2000-li, 3000-li belə. Yəni bizə belə deyim də Azərbaycan bazarına ya 10-15 minə gəlib oturacaq maşınlar axtarırıq, maksimum 20 min. Ya da çox belə bax axtarırıq artıq, nə bilim 40 min, 50 min. Yəni o orta təbəqə elə bir ki fikirləşir ki, elə alıram da burada. Çünki baxın, orada elə əsas mən ona diqqət yetirmişəm. Əsas problem nədir? Orta təbəqənin maşınları hər kəs çalışır ki, yeni maşını buradan alsın. Sıfırdan alsın. Ona görə orta təbəqəni biz Avropa bazarında sifariş verən kimi görə bilmirik. Görmürük. Əsas məqam bundadır. Yəni. Yazıb Bolqaristanda dəhşət ucuzdur maşın. Bəli, bəli, düz deyilir. Çünki... Bolqaristan yəni Avropanın üz qarasıdır belə baxanda. Elə bir Gürcüstanı deyək də, Avropanın Gürcüstanıdır. Bizdə yox, Gürcüstan əməli başlı inkişaf edib. Yox. Yəni Gürcüstanda yol polisi sənin qabağını kəsib rüşvət almır, amma Bolqaristanda açıq səndən rüşvət alır. Yox, mən avtobazar, yəni satış bazarını deyirəm. Hə, yox, mən həm də ölkə olaraq, yəni deyirəm ki, ora elə SSR-dir. Bütün qara-qura işləri Bolqariyada görülür. Ona görə dəhşət ucuzdur deyəndə onlar arasında nə dayanır? Ona bir baxmaq lazımdır.